Ay cama! Bu kilo ki var! Bu çok gəliz məsələdir! Həm gəlizdir! Həm də ki vacib! 2 avqust 1998-ci ildə lentə alınan İlişdin qısa metrajlı filmi ilə Azərbaycan bədii kinosunun əsası qoyulmuşdur. Bu filmin ssenari müəllifi, quruluşçu rejissoru və quruluşçu operatoru Aleksandr Mişon olmuşdur. Film canlı fotoşəkillər kolleksiyası adı altında 1900-cü ildə Parisdə Ümum Dünya sərgisində böyük uğurla nümayiş etdirilmiş, Lumière qardaşları tərəfindən alınmış və hazırda Paris Kino arxivində qorunub saxlanılır. Ötən müddət ərzində Azərbaycanda yüzlərlə filmlər çəkilmişdir. 1984-cü ildə belə filmlərdən biri, Köhnə Bərə filmi Zərdab rayonu ərazisində, Əli Bəyli kəndində lentə alınmışdır. Filmin məzmunu əsasən əkinə yararsız torpaqlarda üzümlük salınması kampaniyasının kəndə halisi arasında konfliktlər yaratmasından ibarətdir. Bu filmdə Respublikamızda üzümçülərin qarşısında duran sosial-iqtisadi problemlərdən danışılır. Filmə Ümum İttifaq ekranlarında 6 milyon tamaşaçı baxmışdır. Film Sabir Azərinin Duman Çəkilir pyesi əsasında ekranlaşdırılmışdır. Ssenari müəllifi Sabir Azəri və Fərhad Ağamalıyev, quruluşçu rejissor Elxan Qasımov, quruluşçu operator Kənan Məmmədovdur. Rollarda Fəxrəddin Manafov, Ələddin Abbasov, Sonami Çayılova, Süleyman Ələsgərov, Hamlet Xanızadə, Dadaş Kazımov, Rasim Balayev, Ramiz Əzizbəyli, Muxtar Maniyev, Zərnigar Atakişiyeva kimi tanınmış artistlər çəkilmişdir. Thank you.